Bugün uşaqlı böyüklü hər kəs bütöv bir ürəkdir. Qarabağın ürəyi Şuşa artık azaddır. İndi bütün Azərbaycan Şuşa nisgirindən də azaddır. Gün boyu Bakı küçələri bayram edir. Maraqlı kadrlardan bir hissəsini sizə təqdim edirik. Təbrik edirik. Təbrik. Yataxananın qabağında məcburi köçkünlər öz dədə baba yurdu. Maşallah. Azərbaycan Dilləri Universitetinin bir nömrəli yataxanasının qarşısında. Maşallah. Həla, həla var. Bunlar hamısı dədə baba yurduna qayıdır. Məcburi köçkünlər. Halal olsun, heç ya, halal olsun. Maşallah, maşallah, maşallah. Maşallah, maşallah, maşallah. Maşallah.